Naxçıvan Diagnostika Mərkəzinin ucuz qiymətə Nəqşicahan Med MMC-yə satıldığı bildirilir. Gündəlik Naxçıvana istinadla xəbər verir ki, bu barədə mərkəzdə çalışan əməkdaşlar məlumat verib. Onların sözlərinə görə artıq bir neçə gündür ki, gizli şəkildə aparılan təhvil təslim işləri başa çatıb. Diagnostika mərkəzinə alan Nəqşicahan Med MMC-nin yerli hakim ailə Talıbovların nəzarətində olduğu bildirilir. MMC-nin Naxçıvanda əsasən dərman monopoliyasına nəzarət etdiyi haqqında iddialar var. Təhlükəsizliyi baxımından adının çəkilməsini istəməyən əməkdaşlardan birinin dedi. Nəyə görə Nəqşicahan Med cəmi 100 min manata satılıb. Hər kəsə qəti tapşırılıb ki, əldəyişmə haqqında heç bir yerdə danışılmasın. Bunlar gələndən qaydalar sərtləşdirilib. İşçilərdən ciddi rejim tələb olunur. Deyilənə görə bura Vasif Talıbovun qızı nəzarət edəcək. Təxminən bir aydır ki, təhvil təslim işləri gedirdi. Deyirdilər ki, hansısa hüquqi prosedur mane olur. Onu yoluna qoymaq istəyirlər. Bir neçə gündür ki, deyirlər, bu da həll olunub. Avqustun 15-də Naxçıvan Muxtar Respublikası Nazirlər Kabinetinin qərarı ilə Naxçıvan Diagnostika Müalicə Mərkəzi publik hüquqi şəxsin yeni nizamnaməsi və strukturu təsdiq edilib. Bu qərarın məhz mərkəzin Nəqşicahan Medə ötürülməsi üçün hüquqi əsas yaradılması üçün qəbul olunduğu bildirilir. Qeyd edək ki, Naxçıvan Diagnostika Mərkəzi 2007-ci ildə dövlət büdcəsi hesabına tikilib. Müasir avadanlıqlarla təchiz olunmuş mərkəzin neçəyə başa gəlməsi ilə bağlı rəsmi məlumatlara rast gəlinməsə də, onun dəyəri 10 milyonlarla manat hesablanır. Sonradan 2018-ci ildə Naxçıvan Ali Məclis sədri Vasif Talıbovun sərəncamı ilə mərkəz publik hüquqi şəxs statusu alıb. Mərkəzin son vaxtlar satışa çıxarılması ilə bağlı da heç bir rəsmi məlumata rast gəlinmir.